değerli dinleyicilerimiz. Her günümüzü daha güzel bir günde sağlayalım. Dikkatinizi çatdırın ki, yuxarı ve diken tamamı mektedinin radiosu efirdedir. Atacınız mən, 8 asrın şagirdi Rəhimli Şeyda. Bugün, yəni 23 fevral, xalq artisti Həsən Ağa Turabov'un anım günüdür. Azərbaycan səhnəsində aktyorluq məharəti, ecazkar səsi ilə yadda qalan obrazlar yaratmış, aktyorlar çox olur. Onların sırasında Hüseyin Ərdədinski, Hüseyin Qulu Sarabski, Abbas Nizə Şərifzadə, Ümvi Rəcəb, Əliskər Ərəkbərov isə başqalarını adlayıb qürur ilə çəkə bilərik. Bu sırada 20-ci əsrək səhnə sərmanımızın nadir simalarından biri xalq artisti, dövlət mükafatı laurantı Həsən Ağa Turabovun öz yeri var. 1938-ci ildə Bakıda dünyaya göz açmış Həsən Ağa Turabov 31 nömrəli orta məktəbdə təhsil almışdır. Orada məktəbi bitirdikdən sonra Azərbaycan İncəsənət İnstitutuna daxil olub və 1963-cü ildə Oktyabrın ixtisası üzrə ali təhsilini başa vurmuşdur. Elə həmin ildən Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında aktyor kimi fəaliyyətə başlamışdır. Ömrünün sonuna qədər bu teatrda aktyor 1987-2001-ci illərdə isə teatrın direktoru və bədii rəhbəri vəzifələrində çalışır. Onun rəhbərliyi dövründə teatr binası əsasda təmin edilir. Neçə-necə klasik və müasir əsərlər səhnəyə qoyulur. Görkəmli aktyor səhnə fəaliyyətində başladığı ilk günlərdən lirik psixoloji üslubu ilə seçilib, Azərbaycan dünya dramaturqlarının əsərlərində baş rollarını ifa edib. Aktyorun yaratdığı obrazları arasında Vahid Kəndçi qızı, Azər Yaxşı Adam, Hamiyyət, Lionel Orman qızı, İskəndər Ölülər və Xəyyam xüsusilə seçilir. Azərbaycan kinematografiyasının inkişafında Həsən Ağa Turabovun xidmətləri böyükdür. Aktyorun bir sıra bədii filmlərdə, o cümlədən televiziya filmləri yaratdığı maraqlı və yadda qalan sürətlə onun aktyor həyatının böyük bir hissəsini təşkil edib və yüksək sənətkarlıq bacarığını bariz şəkildə nümayiş etdirib. Onun iştirakı ilə çəkilmiş filmlər tamaşaçılar tərəfindən həmişə böyük maraqla qarşılanır və Azərbaycan kinematografiyasının qızıl fonduna əbədi daxil edilir. Kinoda özgə bir aləm yaratmışdır. Gələbək, yeddi oğul istərəm, misilsiz obrazı onun ifasında kinomuzun nadir qəhrəmanlarından biridir. Bu rol ilə onun boyuna biçilmişdir. Məsələ yeddi oğul istərəm filmindən sonra hamı onu gələk ki, bəlkə mən tanımağa və sevməyə başlamışdır. Həsən Ağa Turabov kinonu da teatr qədər sevir. Hətta mənfi rolları da ustalıqla oynayır. Afşin Babək, Gələk bəy yeddi oğul istərəm rolları təzadlı tiplər olsa da, sənətkarlıq baxımından yadda qalan biridir. O, müsbət rollarını sevdirə bildiyi qədər də mənfi obrazlarla tamaşaçını da keskin nifrət hissini yarada bilir. Həsən Ağa Turabov Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Üniversitesinin proseri olur. Pedagoji fəaliyyətlə məşğul olur. Gənclərin aktyorluq sənətinin incəliklərində yerlənməsi və Azərbaycan teatrında yerlənməsi Azərbaycan teatrının ələrini davam etdirə biləcək sənətkarların yetişdirilməsi işində əlindən gələni etmişdir. Xalq artisti Həsən Ağa Turabov 2003-cü ildə fevralın 23-cündə 64 yaşında vəfat edir. Əziz dinləyicilərimiz, bugünkü radio buraxılışımızın da sonuna gəlib çatdıq. Növbəti buraxılışlarda görüşmək ümidi ilə. Sağ olun.